Karadeniz'i ve Kafkasların en büyük, dünyanın en eski ve güzel şehirlerinden birindeyim. İpek Yolu'nun en önemli liman kentlerinden biri olan Bakü, köklü tarihiyle geleceğe yön veriyor. 2017'de Formula 1 takvimine göre eklenen Bakü şehir pisti, kentin bu vizyonunu özetliyor. Tarihi dokusuyla Formula 1'in tacındaki mücevher olarak tanınan Monaco'yu andıran pist, içeri şehirdeki Kız Kalesi'nden, kıyıdaki hükümet sarayına, oradan da kentin modern sembollerinden alev kulelerine kadar uzanıyor. Esrarengiz Azerbaycan başlıyor. Bu en kadim camilerdendi. İslam'la alakalı ilk camilerdendi Azerbaycan'da. Ve geldik Şirvan Şahlar Sarayı'na. Elə bil ki, Çərin şəhərin ürəyidir de burası. İlk Şirvanşahlar hələ 7-ci əsrin əvvəllərində Sasanilər İmperiyası mövcud olanda Azərbaycan ərazilərində öz dövlətlərini qurmuşlar. Dünyanın ilk ve en büyük halı müzesinde Orta Çağ'dan günümüze kadar üretilmiş 6000'den fazla halı yer alıyor. Azərbaycanın müxtəlif, demək olar ki, bütün bölgələrində xalça toxuculuğu lap qədim dövrlərdən yayılmağa başlayıb. Seviyesinin 28 metre altında bulunan Bakü, bu anlamda yeryüzünün en alçakta kurulmuş başkenti. Rüzgarların şehri olarak tanınan Bakü'de güneyden esene Glevar, kuzeyden esene Hazre deniyor. Bakü şehri surları 12. yüzyıl olarak tarihlense de kent eşsiz mimarisini 1800'lerde petrol endüstrisinin patlamasına borçlu. İçeri şehir olarak anılan eski şehir etrafında inşa edilen yapılar, gotik, barok, neoklasik mimarileriyle harmanlanan bir doku oluşturdu. Çoğunlukla Avrupalı ve Polonyalı mimarlar tarafından yapılan bu binalar, içeri şehir olarak bilinen eski şehir ile bütünleşti ve Bakü, Kafkasların Paris olarak anılmaya başlandı. İçeri şehrin hazinelerini değerli tarihçi Nergis hocamla keşfetmeye devam ediyoruz. Çok değişik bir havası var buranın. Burada da, bura kapalı yerdi de. Evet. O kadar külak tutmuyor. Evet evet doğru, o bakımdan çok iyi. Bu bölümde ilk durağımız Cuma Mescidi olarak anılan Cuma Camii. Burası da çok güzel görseli olan bir camiymiş. Hı hı. Adı neydi bu caminin? Cuma Mescididir bura. Yani cuma namazına bu arazide yaşayan insanlar bura gelmiş. Hocam Cuma Mescidinin tarihine bakarsak ne zaman? İçeri şehir arazisinde demek olar ki en teze mescitti. Çünkü burada bir neçe mescit var, o 11. asra aitti, 14-15. asra. Bu en yeni mescitti, bu 19. asrın sonlarında tikilmiş ve Azerbaycan'da o zaman neftin tapılmasından zenginleşen bir büyük bir tabaka insan yaranmış ve o insanlar umumiyetle xeyriyyəçilikle meşgul olmayı çok sevirmiş ve 19. asrın sonlarında Dadaşov familiyalı bir xeyriyyəçi bu məscidi tikmiş ve yerli ahaliye hediye etmişti. Ve o devirden indiyana kadar bu məscid işleyir. Yani yine de biraz təmir olunub tabii ki 200 ilə yaxındır da 100 ilə. Ama ki insanlar indiyana kadar cuma namazına bu məscidə gəlirlər, toplaşırlar. Ve demək olar ki bu hal-hazırda Bakıda olan en belə popüler məscidlerden biri. Görseli de çok güzelmiş. Güzeldi böyle.
şehrin dar sokaklarından birinde yer alan kukla tiyatrosu Bakü'nün büyülü köşelerinden biri. Küçücük sahnede Üzeyir Hacıbeyli'nin Arşın Mal Alan ve Leyla ile Mecnun'un operaları kuklalarıyla sergileniyor. Azerbaycan kültürü ve eski dönem kostümleriyle tanışmak için harika bir fırsat sunan tiyatro binası, klasik Rus mimari unsurları ve Avrupa dekoru ile inşa edilmiş. Bakü Kukla Tiyatrosu 1980'de yönetmen ve sanatçı Tarlan Gorcu tarafından kurulmuş. Premieri 1990'da Fransa'da yapılan Arşın Mal Alan operasının kukla tiyatrosu çok sevilmiş ve defalarca sahnelenmiş. 1993 yılında belediye tiyatrosu statüsünü kazanıp 2013'te İçerişehir İdaresi'ne katılmış. First Lady Mehriban Aliyeva'nın büyük desteğiyle yapılan restorasyonla birlikte elverişli koşullar oluşturulmuş. Bunun üzerine ekip Üzeyir Hacıbeyli'nin Leyla ile Mecnun operasını sahnelemeye odaklanmış ve 2016'dan itibaren sürekli sahnelemeye başlamış. Şehir reisinin tapşırığıyla yeni bulvarda tikilen sinematografın mensup mühendisi Iosif Boşka'ya teklif edilir ki... Muhammed Camisi burası mı? Burası camidir. Bu en kadim camilerdendir. Demek olar ki İslam'la alakalı ilk camilerdendir Azerbaycan'da. Ve bu şarkıda yegane məsciddir ki, onun üstünde yazılıb bu məscidi inşa edilen adamın adı. Değişik bir yere benziyor. Birinci yüzyılda inşa edilen Muhammed Camii, İçerişehir'in en eski yapılarından biri ve Azerbaycan'da İslam mimarisinin ilk örneklerinden sayılıyor. Ancak Muhammed Camii hikayesiyle de çok önemli. Cami, minaresi yıkık olduğu için yıkılmış kule anlamına gelen Sinikgala Camii olarak da biliniyor. 1723 yılında Bakü'yü kuşatan Rus donanması şehrin teslim olmasını istiyor. Bu talep reddedilince de 15 savaş gemisi kenti bombalamaya başlıyor. İşte o bombalardan biri Muhammed Camii'nin minaresine isabet ediyor ve kısmen yıkıyor. Daha sonra çıkan bir fırtına Rus donanmasını açık denize sürükleyince halk bunu işgalcilere verilen ilahi bir ceza olarak yorumluyor. O zamandan 19. yüzyıl ortalarına kadar minare yeniden inşa edilmiyor ve şehrin cesaretinin bir sembolü olarak kalıyor. Tarih boyunca birçok işgale direnen Azerbaycan'a boşuna kahramanlar yurdu denmiyor. Muhammed Camii de bunun örneklerinden, sembollerinden biri. Şirvanşahlar Sarayı değil mi? Bu saraydır. Ve geldik Şirvanşahlar Sarayı'na. Buranın en güzel yerlerinden biri, değil mi? En güzel ve burada ümumiyyətlə elə bil ki, Çərin şəhərin ürəyidir də bura. Aa. Yani burada o Şirvanşahlar yaşayır. Şirvanşahlar Sarayı, Nərgiz hocamın deyişiyle içeri şehrin kalbi. İçerişehir ve Kız Kalesi ile birlikte UNESCO Dünya Mirası listesinde yer alan başka bir yapı da Şirvanşahlar Sarayı. 15. yüzyıldan kalma bu saray kompleksi yakın doğunun en görkemli eserlerinden ve Azerbaycan'ın mimarisinin incilerinden biri olarak kabul ediliyor. Saray 1964 yılından bu yana müze olarak faaliyet gösteriyor. Kralların birleştirici kılıcı anlamına gelen Latince bir kelimeden türeyen Şirvanşahlar, Farsça ve diğer birçok dilde sultan ile eş anlamlı hale geldi. Şirvanşah milletinin hem askeri hem de siyasi yönlerini temsil eden bir hükümdar veya padişahtı. Şirvanşahlar Sarayı, ana saray binası, divanhane, felsefeci Seyyid Yahya Bakuvi'nin türbesi, bir cami, mezar tonozları,
bir su deposu ve hamam kalıntıları da barındırıyor. Bu bölümlerin her birinin farklı zamanlarda yapıldığı düşünülüyor. Sarı'nın sanatsal unsurları birçok farklı kültürü ve etkiyi yansıtıyor. Tasarım, oyma ve kaligrafi gibi İran, Arap, Moğol ve Bizans kültür ve sanatlarından unsurlar içeriyor. Ayrıca Hattat Nihavaş 1220 civarında bugün hala sarayın bazı bölümlerinde mevcut olan güzel çiçekli hatlar üretmiş. Bu sanat eseri mimari üslubu etkileyen medeniyetlerin her birinin hem sanatını hem de kültürünü tasvir niteliğinde. İki kattan oluşan sarayın ikinci katı şah ve ailesinin evi ve günlerini geçirdikleri bölüm. Birinci kat ise saray ihtiyaçlarının karşılanması için oluşturulmuş. Ve burası da sarayın divanhane bölümü. Devletle ilgili resmi kararlar burada yapılan toplantılarla alınırmış. Ayrıca resmi törenler de yapılırmış. Yüzyılda yaşayan Yahya Bakü'nün türbesi de Şirvanşahlar Saray Kompleksi'nin önemli bir parçası. Türkçe kaynaklarda Yahya Şirvan olarak geçen Bakü'yü ömrünün önemli kısmını Bakü'de geçirmesinden ve burada çok sevilmesinden dolayı böyle anılıyor. Halk arasında Derviş Türbesi olarak da bilinen bu türbede yatan Seyit Yahya Bakü'yü döneminin büyük alimlerinden biri olarak saray halkına da dersler vermiş. Felsefe, matematik ve astronomi konusunda çalışan Bakü'nün tasavvufi nitelikteki eserlerinin çoğu Türkiye'de çeşitli kütüphanelerde bulunuyor. Ana saray yapısının güney duvarlarının biraz ilerisinde bayıl köşkü vardı. Geriye sadece bayıl taşları denilen koç, koyun, at şeklindeki mezar taşları kaldı. Bu avluda Keykubat Mescidi de bulunuyordu ve Şah'ın ailesi burada eğitim alıyordu. Şah Halilullah kendi boyu 2 metre 10 santim olduğu için merdiven boylarını bilerek çok aralıklı uzun yapmış. Merdiven basamaklarını çıkarken biraz zorlanıyorsunuz. İçeri şehirde çok önemli bir yerdeyiz. Şirvanşahlar Sarayı'na geldik. Burası çok büyük bir yer. Ben merak ediyorum, Şirvanşahlar nasıl bir devletmiş? Azerbaycan arazilerinde kadim bir devletti. Onun tarihi 1000 ile kadar vaxtı əhatə eləyir. Ve ilk Şirvanşahlar hələ 7. əsrin əvvəllərində Sasanilər İmperiyası mövcud olanda Azerbaycan arazilerində öz dövlətlərini qurmuşlar. İslam meydana gələndən sonra və ərəblərin Qafqaza yürüyüşləri başlayandan sonra ərəblər Azərbaycana da gəlmiş və bizim əraziləri zəbt eləmişdilər. Şirvanşahlar dövləti o vaxtı artıq
Ərəb xilafətinin tərkibində olan bir ərazi kimi müstəqilliyini itirmiş, amma onlara məxsus torpaqları Ərəb canişinləri təyin edilmişdi və onlar burada artıq öz hakimiyyətini davam edirdilər. Bu hal təqribən 10-cu əsrə qədər davam eləmiş. 10-cu əsrdə isə xilafət müəyyən siyasi, iqtisadi səbəblərə görə zəifləmiş və dağılmağa başlamışdı. Və bu zaman onun ərazilərində yarım müstəqil və tam azad dövlətlər yaranmağa başlamış və onlardan da biri Şirvanşahlar dövləti idi ki, artıq 10-cu əsrdən onlar çox böyük ərazini, demək olar ki, indiki Gürcüstan sərhədlərindən, Kür çayının sahillərinə qədər o əraziləri əhatə etmiş böyük bir dövlət idi və artıq 11-ci əsrlər üçün onlar tam müstəqil və tam güclü bir məmləkət kimi özünü təsbit eləmişdi. Şirvanşahlar əvvəl paytaxtları Şamaxa şəhəri olmuş. Amma Şamaxıda həm coğrafi vəziyyət, həm seismik vəziyyət o qədər deyə olmamışdı. O zaman şimdi Şirvanşahlar ilk Şamaxıda başlayıb, Şamaxıda, sonra buraya gəlmiş. Lakin 12-ci əsrdə böyük zəlzələ baş vermiş Şamaxı ərazilərində. O böyük zəlzələdən sonra Şirvanşahlar Bakıya köçməyə qərar vermiş və bu gördüyünüz sarayda, onlar o vaxt hələ bu saray yox idi, amma bu əraziləri onlar tikməyə başlamışdılar və 13-cü əsrdən başlayaraq 16-cı əsrə qədər biz indi dayandığımız bu böyük saray kompleksi yaranmağa başlayır. O zaman parça-parça mı yapmışlar sarayı? Parça-parça, yəni ildən ilə böyüməyə meyilli olmuş. Kompleks ümumiyyətlə hələ mövcud olan sarayın bəlkə də üçdə bir hissəsidir. Çünki böyük hissəsi dağıdılıb və itib. Amma indi biz gördüyümüz saray 3 qatdan ibarətdir. Biz indi yuxarı qatdayıq. Bu divanxana adlanan bir yerdir. Divanxanədə nələr yapılır? Divanxanədə adətən məhkəmə işləri, hansısa bir mübahisəli, problemli işlər olanda onların həlli burada baş verirdi. Hərdən xarici qonaqlar burada qəbul olunurdu və dövlət işlərinin məşvərətləri, hansısa bir məsləhətləşmələr bu ərazidə keçirdi. Şahın yaxın adamları, onun məsləhətçiləri burada toplaşırdı və fikir mübadiləsi eləyirdi. Aşağıda ümumiyyətlə Şahın və ailəsinin yaşadığı otaqlar o qədər də indi biz onları görə bilmirik, çünki onların çoxu dağıdılıb. Amma aşağı mərtəbədə bir 20-yə qədər otaq var və son bir qat da var, üçüncü aşağıda qat. Orada Şeyx Bakuvinin deməli məqbərəsi var. Şeyx Bakuvi uzun müddət Şirvanşahın məsləhətçisi olub, Şamaxıdan köçüb bura. Şeyx Bakuvi çox belə Azərbaycanda məşhur bir adamdır. O həm şairdi, həm filosofdu, həm yazıcıdı. Yəni onun çoxlu əsərləri qalıb, həm də Şirvanşahlar haqqında və onların yaxın münasibətləri haqqında. Ona görə də o vəfat eləyəndə onu bu sarayın ərazisində basdırıblar. Və bu sarayın qarşısında məscid də var və məscidin yanında da Şirvanşahlara məxsus məqbərələr var. Yəni ailə üzvləri orada dəfn olunurlar. Təbii Şirvanşahlar dövləti deyincə böyük bir dövlətdən bahsediyoruz. 400 il diyorsunuz şimdi baktığımız zaman. Amma bir də sarayı gəzərkən şeyi fark etdim. Şahların boyları uzunmuş galiba, merdiven aralıkları çok yüksek. Elə bir bilgi. Hı hı. Deyirlər ki, onlar zahirən fiziki də cəhətdən çox güclü olublar. Hı hı. Ona görə boyları da hündür olub. Ona görə də bu sarayı inşa eləyəndə onların o xüsusiyyətlərini nəzərə alıblar, bəli. Burada arkeolojik çalışmalar ne zaman başladı? 64'te. Ondan öncə ümumiyyətlə Şirvanşahların tarixi çox çətin bir devirlərə gəlmişdi. Çünki 11-ci əsrdə düşmanları çoxudu, 11-12-ci əsrdə. Səlcuqlar gəldi Qafqaza, sonra qonşu Gürcü dövlətləri ilə çoxlu müharibələr oldu.
Ondan sonra Osmanlıların bura gəlişi oldu. Amma Şirvanşahlar dövlətinin sonunu Səfəvilər qoydu. Səfəvi dövləti yaranandan sonra 1528-ci ildə artıq Səfəvilər Şirvanşahların müstəqilliyinə son qoydu. Bir neçə müharibə oldu Şirvanşahlarla, onlar məqlub oldu. Bu müharibələrdə, Səfəvilərlə olan müharibədə. Ona görə də onlar bütün öz səlahiyyətlərini və Bakı şəhərini, anısını, yəni Səfəvilər buraları götürdü. Buraları götürəndən sonra bu saray artıq anbar kimi, hansısa bir əşyaların yığım yeri kimi, bir kazarma kimi istifadə olunurdu. Sonra Rus işğallarından sonra ümumiyyətlə buralar töküldü, yəni baxımsız qaldı. Amma şimdi güzel bir restorasyon yapılmış. Təbii. Hoş bir şey və hətta yani. Belə bir 20-ci əsrin əvvəllərində buranı tamam söküb, burada xristiyan tikmək istirdilər məbəddədə. Amma yaxşı ki, o baş tutmadı və bu saray dağılmış vəziyyətdə də olsa, amma bizim günə qədər gəlib çatdı. 64-cü ildə burada arxeoloji işlər başladı, bərpa işləri. Məscidi restorasiya elədilər, divanxananı, məqbərələri, o tapılmış otaqları. Ondan sonra çoxlu burada artefakt tapıldı, yəni o dövrə aid olan qəbirlər tapıldı, ev əşyaları, hansısa bir belə şeylər. Onlar indi bizim Azərbaycan Tarixi Muzeyində saxlanılır. 2009-cu ildə artıq UNESCO-nun o xüsusi siyahısına daxil oldu bu saray. Büyük bir devletten bahsediyoruz yani. Təbii, kaç yıl əsrlər. Boyunca? Elə düşünək ki, elə 13-cü əsrdən bu inşa olubsa və 16-cı əsrə qalıbsa 400 il bu saray Şirvanşahların yaşayış yeri. Büyük bir zaman dilimində. Azərbaycanın tarixi ilə, ümumiyyətlə Şərqin tarixi ilə maraqlanan hər bir insan kesinlikle, buranı gəlib görməli. Kesinlikle gəlib görməli. Hər şey o qədər mükəmməl ki Azərbaycanda mən çox seviyorum. Hocam siz de ne güzel anlattınız. Hı-hı. Yani çok teşekkür ediyorum. Ben de size teşekkür ediyorum ki bizim tarihe böyle marak gösterir. Çok sağ olun. İyi ki varsınız anlattıklarınız Hı-hı. için. Tekrar görüşürüz, görüşürüz inşallah. Görüşürüz inşallah. Sağ olun. İçerişehir'den ayrılıp Bakü'nün modern yapılarına doğru yola çıkıyorum. İstikamet ünlü Halı Müzesi. Dünyanın ilk halı müzesine geldim. Bakü'deyim. Hadi gelin beraber gezelim. Halı dokumacılığı Azerbaycan kültürünün çekirdeğini oluşturuyor. Çünkü farklı uygarlıkların hüküm sürdüğü binlerce yıl boyunca çeşitli tekniklerde, tiplerde, desenlerde ve sembollerle üretilmiş halılar. Bu karmaşık sanat formu UNESCO'nun somut olmayan kültürel miras listesinde yer alıyor. Halı Müzesi'nde yer alan sergilerde en nadide halılar kronolojik sırayla ve bölgelerine göre halıların nasıl dokuduğuna ilişkin canlandırmalarla anlatılıyor. Müzede 14 ve 20. yüzyıllar arasında dokunmuş Karabağ ve Kasımuşağı yörelerine özgün desenler ve Azerbaycan'ın çeşitli dokuma merkezlerinden halılar yer alıyor. Halı Müzesi Bakü'nün modern mimari harikalarından biri. Dışarıda gördüğünüz gibi sarılmış bir halı şeklinde bu yapı. Dünyanın ilk ve en büyük halı müzesinde Orta Çağ'dan günümüze kadar üretilmiş 6000'den fazla halı yer alıyor. Müze ilk olarak 1967 yılında halıcı ressam Latif Kerimov'un öncülüğünde kurulmuş. Nefçiler Caddesi'nde stinalist neoklasik tarzda bir binada açılan bu müze 2014 yılında bu modern binaya taşınmış. Burada gördüklerinizin hepsi Karabağ halısı. Karabağ halılarını diğer halılardan ayırt eden en büyük özellik ise böyle uzun oluşuymuş. Çok güzeller.
Halı Müzesi o kadar şahane, güzel ki beni büyülüyor her seferinde. Ama burada öğrenecek çok şey var. O yüzden buradaki bir rehber arkadaşımızla yardım isteyeceğim. Gidip onunla buluşalım ve ona sorularımızı soralım. Dünyanın ilk halı müzesine geldim şu anda. Burası beni çok heyecanlandırıyor. Lütfen bana buranın ilk çıkış tarihini söyler misiniz? 1967 yılında yaradılıb. İlk. Görkəmli alim Lətif Kərimov tərəfindən ve dünyada ilk olarak sizin de qeyd edildiğiniz kimi yaradıldı. Ve 1972 yılında Azərbaycanda 19. əsrə ait tarixi bir binada Cümə Məscidində ilk ekspozisiyası nümayiş olunub. Ve daha sonralar Sovet dövründə bu muzey mərkəzində burada qorunan eksponatlar nümayiş olunmağa başladı. Daha sonra isə düşünüldü ki, Azərbaycan xalçaları üçün daha gözəl və möhtəşəm bir binaya ehtiyacı var və 2007-ci ildə Azərbaycan dövlət başçısı tərəfindən belə bir binanın tikilməsi ilə bağlı sərəncam verildi və 2008-ci ildən binanın tikintisinə başladı. Bina Avstriyalı memar Fransiyansın layihəsi əsasında tikilməyə başladı və 2014-cü ildə gördüyünüz bu möhtəşəm binanın xalça şəklində olan bu xalça muzeyinin açılışını biz etdik və 2014-cü ildən itibarən Azərbaycanın sənət incisi olan xalçalarımız və digər eksponatlarımız burada nümayiş olunur. Muhteşəm. Böyle bir bina yakışır zaten. Bu halı dokumacılığı Azərbaycanda o kadar önemli ki renk renk desen her desenin farklı bir anlamı var. Her rengin farklı bir anlamı var. Onu biliyorum. Bir de sizden dinlemek istiyorum. Sizin de qeyd elədiyiniz kimi Azərbaycanın müxtəlif demək olar ki bütün bölgələrində xalça toxuculuğu lap qədim dövrlərdən yayılmağa başlayıb və bu xalçalar insanların həyat tərzini, onların məişətini, hətta düşüncəsini belə əks etdirən qiymətli əsərlərdir. Və qeyd edeyim ki, hər bir bölgənin özünə məxsus ornamentləri, özünə məxsus naxışları var və ona görə də Azərbaycan xalça sənəti yaradıcılığında rəng zənginliyi, ornament zənginliyi özünə məxsus yer tutur. Peki bu Azərbaycan halıları, benim bildiğim bir Qarabağ halısı var. Başka neler vardı? Azərbaycan xalçaları sizin de qeyd etdiyiniz kimi müxtəlif bölgələr üzrə ayrılır. Evet. Bunlar Gəncə Qazaq tipinə aid olan xalçalar, Təbriz xalçaları, Quba Şirvan və Qarabağ xalçaları. Hər birinin bir-birindən təbii ki ornamentlərinə, rəng seçiminə, xovlarının hündürlüyünə, toxuma texnikasına, yəni bu kimi müxtəlif özəlliklərinə görə bir-birindən fərqlənir. Bu dörd tipdə birləşmir və hər tipin öz qruplar üzrə ayrılır və qeyd edeyim ki, bu baxımdan çox zəngin bir xalça. Çox. Zaten dünyada ilk açılması da bunu gösteriyor aslında. Tabii renklerin o kadar güzel anlamları oluyor ki ve aslında halıda kullandıkları renklerle o duyguları yansıtıyorlar. Ümumiyyətlə Azərbaycan xalçalarında qırmızı rəngdə, xüsusən Qarabağ xalçalarında qırmızı rəng üstünlük təşkil edir və Azərbaycan odlar ölkəsi olduğuna görə qırmızı rəng də od, alov mənasını verir. Bununla yanaşı göy rəngdən də xalçalarımızda çox istifadə olunur. Bu isə bolluq, bərəkət rəmzi kimi xarakterizli edilir. Çox güzel. Ne güzel aslında halıyı dokurken renklerle o duyguları yansıtıyorsun. Oradaki kullandığın simgelerle, sembollerle. Halıda bir sanat eseri var değil mi? Biz çok basit bir şey kimi, məişət eşyası kimi buna bakırıq. Ama aslında derinliklerine gittik de onların üzerindeki ornamentlerin mənasına, sizin qeyd etdiyiniz kimi renklerin mənasını izah etdikcə bunun aslında ne kadar dərin ve zengin bir irs olduğunu, xalqın ne kadar tarixini, incəsi mədəniyyətini əks elətdirdiyini, kökünü əks elətdirdiyini göstərir ve onun en çok üzerindeki ornamentler. Hatta benim bildiğim kadarıyla bu müze o kadar önemli bir çalışma yürütüyor ki buraya ait olan halıları dünyanın her yerinden koleksiyonlar şeklinde geri alıyorlar. Hadi benim bildiğim kadarıyla bir tane Qarabağ halısı vardı geri alınan. O nasıldı? Qeyd edeyim ki, muzey qurularkən buradakı eksponatlar xalqdan toplanırdı.
Ama 2016 yıldan sonra düşünüldü ki müzeyin koleksiyasının daha da zenginleştirilmelidir ve daha değerli, vaktiyle ülkemizden çıkarılan değerli sənət eserleri ülkemize qaytarılmalıdır. 2016 yıldan sonra bu layihə başlandı ve çok değerli 17. əsrə aid olan Xətai, Qarabağ, Əjdahalı ve bu kimi xalçalar qaytarıldı müzeyimize. Onların içerisinde qeyd elədiyiniz bizim için, müzeyimiz için çok büyük önem taşıyan bir Qarabağ xalçası var. Azərbaycanlı bir iş adamı tərəfindən İtalyalı koleksiyonerdən alınaraq müzeyimizə bağışlandı. Ve qeyd edeyim ki, bunun bizim için en önemli tərəflərindən biri bu idi ki, Qarabağ xalçası müzeyimizə bizim 1920-ci ildə Qarabağda qazandığımız qələbə ərəfəsində geldi. Ve biz hazırda onu ekspozisiyamızda qələbəmizin rəmzi kimi nümayiş etdiririk. Muhteşem bir şey olmuş. Peki müzede kaç eser var? Bizim müzeyimizde 10.000'dan artıq eksponat korunub saxlanılır. Təbii ki, xalça müzeyinde təkcə xalçalar deyil, həmçinin bədii metal, tikmə, xalça məmulatları, zərgərlik məmulatları da korunub saxlanılır və nümayiş etdirilir. Bir məsələni yuxusu qeyd eləmək istəyirəm ki, müzeylərdə adətən eksponatlar nümayiş etdirilir və qorunub saxlanılır. Bizim muzey həmçinin qədim ənənələri saxlamaq şərti ilə və onları yenidən yaşatmağa çalışır. Məsələn, son dövrlər xofsuz xalçalar demək olar ki, bunun texnikaları unudulmaq üzrə idi. Amma bizim müzeyin ənənəvi texnologiya şöbəsində qədim xalçalarımız yenidən toxunmağa başlandı və hətta bir neçə texnika birləşdirilərək bir xalça üzərində tətbiq olundu və xofsuz, xovlu xalçalarının birgə tətbiqi ilə xalça toxundu. Yəni ki, biz həm qədim ənənələri yaşadırıq, həm də ki, müasir yeni xalçalar toxuyuruq və müzeyimizin üçüncü mərtəbəsi bizim müasir xalçalarımız nümayiş olunur. Çok teşekkür ederim. Sağ olun bu güzel müzeyi bana anlattığınız için. Bize çok memnunluk sizi burada karşılamaktan ve burada görmekten. Çok sağ olun. Azerbaycan'da bu hafta Bakü'nün içeri şehrini gezdim. Burası muhteşem bir yerdi. Haftaya görüşünceye dek kendinize iyi bakın. Hoşça kalın.